Biz erməni rəhbərliyinə fərqli olaraq PR üçün yox, mahiyyət üçün işləyirik. Bizə mahiyyət lazımdır. Biz əməliyyatı keçirdik. Naxçıvan əlahəttə qoşun ordusu çox böyük məharətlə, peşəkarlıqla bir itki vermədən önəmli strateji yüksəkləri aldıq, mövqələrimizi möhkəmləndirdik. Ermənilər ayrılırlar, gördülər ki, biz artıq oradayıq və cürət eləmədilər, qorxdular. Cürət eləmədilər ki, bizi oradan çıxarmağa cəhd eləsin. Və artıq Ermənistandan Dağlı Qarabağa gedən yol da bizim gözümüzün qabağındadır. Və onlar bunu unutmasınlar. Biz görürük, hansı maşınlar keçir, necə keçir. Onlar da bunu gizlədi. Onlar çünki Paşinyan təzə gəlmişdi və gələn kimi belə acı məğlubiyyət, alçaldıcı məğlubiyyət. Onlar da gizlədirdilər. Mən də hesab edirəm ki, gizlədirlər, biz də gizlədək. Birincisi, ən lazımdır. Biz istədimizə nail olmuşuq. İkincisi, yine də deyirəm, biz bu yolla istəmədik ki, əvvəlki hakimiyyətin əlinə bir argument verək. Çünki o vaxt vəziyyət Ermənistanda indi də sakit deyil, o vaxt laf belə ağır idi. Əgər o vaxt bu dərhal bilinsəydi, ola bilər ki, hansısa daxili o revanş hissləri üzə çıxa bilər. Amma sonra onlar əvvəlki hakimiyyətin jurnalistləri bunu gəldilər, gördülər. Gördülər ki, onların kəndin başında Azərbaycan əskərləri oturublar və onlara baxırlar. Və yavaş-yavaş başladılar bu mövzunu istismar eləməyə. Və sonra artıq bu üzə çıxanda mən də dedim ki, indi açıqlama verin, nə etmişik, o hamı bilsin. Və orada çəkiliş qrupu da getdi, çəkilişlərin eləri siz də orada olmuşsunuz, görmüşsünüz. Yəni, ikinci məqsəd Paşinyan üçün hər hansı bir qələbənin qazanılması. Və iyul hadisələrini onlar məhz belə planlaşdırmışlar. Çünki onlar bilirlər ki, bizim dövlət sərhədində, sərhədin böyük hissəsində sərhəd qoşunları yerləşibdir. Bu da bizim niyyətimizi göstərir. Onu göstərir ki, bizim artıq o sərhəddə ordu yox, sərhədin böyük hissəsində sərhədçilər yerləşir. Və hesab edirlər ki, bunlar rahatlıqla oradan keçə bilib, hansısa torpağı zəbt edə bilərlər və orada ondan sonra belə raportla verə bilərlər ki, onlar Azərbaycan torpağını işğal edir. Necə ki, onların müdafiə naziri demişdi ki, yeni müharibə olacaq, yeni ərazilər. O da təhribatın bir təzahürüdür. Amma o da alınmadı. Bir santimetr belə girə bilmədilər. Biz onlara sarsıcı zərbələr indirdik. O zərbələrin bəziləri internetdə göstərildi. Dəqiq atəşlə onların dayaq məntəqələri məhv edildi. Və bir də demək istəyirəm ki, artıq Ermənistan ərazisinə keçmək üçün bizim üçün heç bir hərbi maniyə yoxdur. Mənə gün ərzində dəfələrlə məlumat verilirdi və bir mənim sözümlə Azərbaycan ordusu keçib oturacaqdı Ermənistanın ərazisində. Amma yetmədi, biz məsuliyyətli ölkəyik, bir, ikincisi, bizim hələ ki, Ermənistan ərazisində hər hansı bir məqsədimiz yoxdur. Ancaq əgər bu təhribatlar davam eləsə, əlbəttə ki, biz öz siyasətimizə yenidən baxacaq. Və bu da alınmadı. İndi də onlar o məğlubiyyəti qələbə kimi qələbə vermək istəyirlər. Amma sual o, əgər bu qələbədirsə, bu hardadır bu qələbə? Nədir onda bu qələbə? Bir. İkincisi, əgər bu qələbədirsə, niyə siz ODKB-yə, Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatına müraciət edirsiniz? Niyə xayqiyi qaldırırsınız? Niyə ODKB-nı cəlb etmək istəyirsiniz? Və hesab edirəm ki, onların təhribatın səbəblərindən biri məhz buydu ki, əgər ki, zandaj aparmaq, ODKB, onların müttəfiqləri reaksiyası nə olacaq? Çünki onlar yeni böyük müharibəyə hazırlaşırlar. Bizdə operativ məlumat var, kəşfiyyat məlumatı var. Biz bilirik bizim ətrafımızda nələr baş verir, bilirik və bilməliyik. Bizim xüsusi xidmət orqanları çox səmərəli işləyirlər. Həddindən artıq səmərəli işləyirlər. Bu qədər deyə bilərəm, bundan artıq deyə bilmərəm.
Ona görə ODKB-ni, öz müttəfiqlərini bu işlərə cəlb eləmək üçün sondaj aparılır, o da alınmalı. ODKB heç bir bəyanat da vermədi, bir şərh verdi. Ondan sonra gördülər ki, onların səyləri puça çıxdı və çəkildilər kənara. İndi yenə də əfsanələr uydururlar ki, onlar böyük qələbə qazanır. Amma reallıq bundan ibarətdir. Və bu bir də onu göstərir ki, Ermənistan agresiv dövlətdir. Onların Azərbaycana, Azərbaycanlara qarşı olan nifrət, bax bu çirkin siyasətdə də özünü göstərir. Və bir də demək istəyirəm və onlara xəbərdarlıq etmək istəyirəm. Əgər onlar öz çirkin planlarından əl çəkməsə, onlar üçün çox nəticələr ağır olacaq. Onlar yeni müharibə hazırlaşırlar. Təmas xəttinə yaxın onların qüvvələrin konsentrasiyası baş verir. Biz hər şeyi görürük, hər şeyi izləyirik, onların bütün hərəkətlərini izləyirik və əlbəttə ki, özümüzü müdafiə edəcək. Necə ki, Tovuzda özümüzü müdafiə etdik, bütün başqa istiqamətlərdə özümüzü müdafiə edəcək və onlar üçün Tovuz hadisələri növbəti dərs oldu. Əgər yeni dərs almaq istəyirlərsə, biz buna hazırız.